Sabahın xeyir Azərbaycan proqramı davam edir. Biz fikirləşdik ki, çox içəridə studiyada oturduq. Bəlkə çıxaq hava alaq. Ağa, əslində əladır yox. Deyirəm, bəlkə burada aparaq verilişi. Nə fikirləşirsən? Soyuq deyil. Biraz, amma əsas o da bizim əhvalımız bizi isidir. Məncə tamaşaçılarımız da hiss edirlər. Əsməyimizə baxmayın. Əsas o da ki, üzümüz gülür. Mən bildim. Biz belə eləyərik. Biz belə fikirləşək ki, Novruz bayramı gəlir qarşıda. Çöldə tonqal qalıyırsan, dayanırsan tonqal ətrafında. Sən deyəsən barbekü parti eləmək istəyirsən. Sasika falan səhər tezdən. Hiss elədim elə bunu səndən. Biz elə belə çıxmamışıq çölə əslində, hörmətli tamaşaçılar. Biz bayaq velosiped haqqında danışdıq. Biz elə velosiped mövzusunu davam etdirmək istəyirik. Təbii ki, qonağımızla. Həmin qonağımızı da indi sizə təqdim eləyəcəyik. Səhər Mehman. Səhər Mehman bizim qonağımızdır və biz istəyərdik ki, artıq onu qarşılayaq. Səhər xanım, xoş gördük sizi. Xoş gördük. Çox gözəl xanım, bizim studiyamız deyənməli, həyətimizdə, İctimai Televiziyanın həyətində. Xoş gəlmişsiniz. Gözəl Səhər xanım, təlimçimiz. Şadıq sizi nəinki tək, ən yaxın dostunuz velosipedlə birlikdə görməyə. Ümumiyyətlə, istəyərdim birinci özünüzü təqdim eləyəsiniz. Necəsiniz, əhvalınız necədir? Mən Səhər Mehman, əhvalım əladır. Yəni sizlərlə birlikdə olmaq çox belə xoşdur. Çünki auranız və enerjiniz olduqca yüksəkdir. Mən də məmnunam burada olmaqdan. Nə gözəl, çox şadıq sizi görməyə. Bax, bir məqam maraqlıdır. Deyirlər ki, ümumiyyətlə, uşaqlıqdan əgər bir uşaq öyrənə bilmirsə velosiped sürməyi, böyüyəndə onun sanki çəkisinin artdığına görə müvazinəti saxlamaq çox çətin olur. Nədən onu bilirəm? Məsəl üçün, şəxsən mənim özümü çox çətindir, onu heç cürə öyrənə bilmirəm. Uşaqlıqdan çünki öyrənməmişəm, indi çox çətindir öyrənmək. Lakin mənə maraqlıdır, siz necə öyrənmişsiniz? Ümumiyyətlə, nədən başlamaq lazım? Kim sizi buna həvəsləndirib? Mən uşaq yaşlarımdan velosipeddən istifadə etmişəm. Yəni, xatırlamıram, necə öyrəndiyimi xatırlamıram. Çox güman ki, velosiped alıb veriblər, mən özümü öyrənmişəm. Çünki kiminsə öyrətdiyini xatırlamıram. Əslində, velosiped öyrənmək üçün çəkinin, boyun, digər şeylərin heç bir əhəmiyyəti yoxdur. Xüsusiyyətlərin heç bir əhəmiyyəti yoxdur. Bu mitlər imiş. Bəli, sadəcə olaraq insanda həvəs lazımdır və ona cəhd etmək lazımdır. Yəni, daha kiçik yaşlarda velosiped sürməyi öyrənmək daha yaxşıdır. Səhər xanım kimi öyrədib? Dəniz əsas məsələ ona soruşur. Kim sizə öyrədib velosiped sürməyi? Mən deyəsən özüm öyrənmişəm. Deyəsən, xatırlamırsınız velosiped sürməyi? Xatırlamıram. Yəni, mən uşaqlıqdan velosiped idarə etdiyim üçün xatırlamıram. Neçə ildir artıq velosiped sürürsünüz və mən bildiyimə görə siz ən azı gün ərzində heç olmasa bir 10 kilometr velosiped sürürsünüz. Neçə il? 2009-cu ildən artıq mən velosipedi nəqliyyat vasitəsi kimi istifadə edirəm. Şəhər daxili hər yerə velosipedlə gedib gəlirəm. Uşaqlıqdan da mən velosipeddən istifadə edirəm. Yəni, belə də nə vaxtdan sürdüyümü xatırlamıram, deyirəm. Amma 2009-da nəqliyyat vasitəsi kimi istifadə edirəm. Nəqliyyat vasitəsi, sırf olaraq. Mənə maraqlıdır ki, velosiped sürməyin faydaları nədir? Yəni, bunu tamaşaçılarımıza da desəz, daha yaxşı olar. Velosiped, dostlar, həm fiziki cəhətdən, həm də mənəvi cəhətdən olduqca insanın orqanizmə müsbət təsirləri var. Məsəl üçün, indi bilirsiniz ki, bu virusla dolayı müəyyən qapanmalar oldu, hər kəsdə ruh düşkünlüyü yaşandı. Amma velosiped idarə eləyəndə bu kimi problemlər artıq ikinci dərəcəyə çevirir və özümüzü daha xoşbəxt hiss edirik. Velosiped sürəndə ilk öncə təmiz ekologiya əldə edirik. Bilirsiniz, maşınlar yanacaqla istifadə olunduğu üçün zərərli qazlar havaya ifraz olunur. Amma velosipeddə heç bir yoxdur. Sadəcə olaraq bizim özümüzün fiziki gücümüz sərf olunur. Həm ekologiyamız təmiz qalır, həm özümüzün ciyərlərimiz daha genişlənir, həm ruh düşüncəmiz daha müsbət olur, həm də ki, ciyərlərimiz, ürəyimiz, eyni zamanda bədən əzələlərimiz daha aktivləşir, özümüzü daha yaxşı hiss edirik. Səhər xanım, bir məqam mənə maraqlıdır. Bax, araşdırma eləyəndə gördüm ki, sən demə, ən çox velosiped sürən ölkə Çindir. Çində 500 milyon velosipedçi var. Hətta orada bir maşına 250 velosiped düşür. İkinci yerdə Almaniya, daha sonra Niderlanddır. Və maraqlıdır ki, bax, bizim yollar elə təhlükəlidir ki, adicə siz dediniz ki, mən maşın yolunda velosipedi sürürəm. Mən təsəvvür edib fikirləşdim, belə incə, gözəl bir xanım maşın yolunda, maşınların arası ilə necə olur və ümumiyyətlə bizdə yaxın illərdə velosiped sürənlərin sizcə sayı artacaqmı?
Velosiped yolunun olmaması bəli, bəzi insanlara maneə törədə bilir. Sadəcə mənim sevgim o qədər çoxdur ki, velosipedə qarşı. O təhlükələri görə bilmirəm. Yəni ancaq müsbət şeylər düşünürəm. Çox güman ki, bizə də velosiped yolları olacaq. Cənab prezidentimiz artıq bu istiqamətdə müəyyən tapşırıqlar verib. Yəni ümid edirik ki, niyə də bizim ölkəmiz Avropadan geri qalsın. Bir çox şeylərdə demək olar ki, Avropa ilə uzlaşıb. Bir dənə qalıb velosiped yolumuz, o da inşallah olacaq. Əslində maneəçilik törətmir. Mən velosipedçilərdən xahiş edirəm ki, bizim velosiped yolumuz yoxdur. Biz maşın yolundan istifadə etdiyimiz üçün biz onların yolundan istifadə edirik. Mümkün qədər bir-birimizə qarşı nəzakətli olaq. Yol istəyək. Məsəl üçün müəyyən qaydalar var yol hərəkəti qaydasında velosiped. Sola dönərkən əlimizi sola belə göstəriş edirik ki, yəni arxadan gələn avtomobil, digər nəqliyyat vasitələri bizi görsün. Sağa dönərkən əlimizdən bu şəkildə istiqamətlendiririk ki, o artıq o bilir ki, başa düşməsələr belə onlar əyiləcə çıxacaqlar. Bizim nə etdiyimizi, yəni baxacaq ki, nə etmək istəyir. O işarələrin fərqinə varmasalar da ən azı bizi gözləyəcəklər. Ona görə yəni çox xahiş edirəm velosipedçilərdən ki, o bu şəkildə qaydaları pozmasınlar. İnşallah bizim yolumuz olanda orada rahat sürərik. Onda Səhər xanım, biz az əvvəl də qeyd eləmişdik. Gəlin sizi də bir daha tamaşaçılarımızı da məlumatlandıraq ki, az bir zaman ərzində 7,5 kilometrlik bir xüsusi velosiped yolu salınacaq. Düşünürəm, onda insanlarımız üçün də rahat olacaq. Mən istəyərdim, bax, siz velosiped sürə bilməyən, elə mənim simamda bizim tamaşaçılarımız da var ki, 5 life hack deyəsiniz. Məsəl üçün, necə bir insan sıfırdan böyük yaşında velosiped sürməyə öyrənə bilər? Deməli, yaşın və çəkinin heç bir önəmi yox. Bu bir. 2. Düzgün velosiped seçim etmək lazımdır. Dostlar, velosiped boya görə əsasən təyin olunur. Boyumuza uyğun velosiped seçməliyik. Ayaqlarımız yerə çatmalıdır ki, bizim o daxilimizdəki qorxu, yıxılma hissi olmasın. Biz özümüzə inanaq. Sonra mütləq şəkildə təhlükəsizlik vasitələrindən istifadə etmək lazımdır. Bunlardan əlcəkdir, dəbilqədir, bir də eynəkdir. Bir də dostlar, hava şəraitinə uyğun olaraq velo geyimlərdən istifadə etmək lazımdır. Sizin əyninizdəki görən vasitə nazikdir belə. Nazikdir, bəli, amma altdakı daha qalındır. Bu isə nədir? Bu küləyi keçirtmir və eyni zamanda yağışlı havada islanmır. Sanki havada buraxmır. Küləkdən və yağışdan qoruyur, bəli. Üzərimizə bunu geyinirik və açıq rənglərə üstünlük veririk ki, həm axşam saatlarında bilirsiniz ki, hava indi qış olduğu üçün boz olur. Yəni sürücülərin, digər piyadaların diqqətini cəlb edə bilək. Açıq rəngdə geyimlərə üstünlük vermək lazımdır. Dəbilqə mütləq lazımdır. Çünki başımız bədənimizdən ağır olduğuna görə hər hansı bir yəni zərbə alarkən ilk öncə başımız zədə ala bilər. Ona görə dəbilqə mütləqdir. Mənim bir dənə maraqlı məqam var ki, maraqlandırır. Bax, son zamanlar biz avtomobil yollarında xanımların avtomobil idarə etməsini görürük. Yəni çoxalırlar. Mənim maraqlı velosipedlər necə? Varmı sizə müraciət edən xanımlar ki, mən istəyirəm velosipedi öyrənəm və yaxud da ki, velosipedin nəqliyyat növü kimi görür? Var yoxsa hələ ki o istiqamətdə, mən məsələn Ukraynada olanda təsəvvür edin ki, yaşlı, qoca nənələrin velosipeddən istifadə edib bazara getdiyini görəndə şoka düşmüşdüm. Yəni olacaqmı bizdə belə bir şey və ümumiyyətlə müraciət edən varmı? Bəli, var. Yəni mənim bir çox tələbələrim olub ki, 60 yaşında, 56 yaşında xanımlar müraciət edib velosiped sürməyi və çox sevindirici haldır ki, onlar siz deyən kimi, yəni bağda yaşayan xanımlar marketə, alış-verişə gedərkən velosipeddən istifadə edirlər. Bəli, var. Sadəcə say biraz azdır, amma mən düşünürəm ki, say inşallah get-gedə artacaq. Çünki bizdə artıq velosipedə yeni-yeni maraq oyanmağa başlayır. Ona görə yəni bu sayın barmaq qədər sayılacaq sayda olması xanımları təbii bir haldır. İnşallah qarşıdakı illərdə əlbəttə ki, sayımız çoxalacaq. Mən buna inanırım. Biz də buna inanırıq. Kaş ki, kütləvi hala gəlib çatsın ki, biz hər yerdə görək ki, qadın velosipedçilər. Ümidvarıq ki, bunda da sizin rolunuz da böyük olacaq. Çünki siz də belə çox pozitiv xanımsınız, belə həvəslə çatdırırsınız bunu. Mən əminəm ki, sizin tələbələriniz də velosipedi ən az sizin qədər sevəcəklər. İnşallah. Mən təklif edirəm ki, Səhər xanım ən azından yol gəlib. Sən onun zəhməti olmasa alasan bizim studiyamıza. Bir çay içsinlər. Səhər xanım narahat olmayın, velosipedi verin, saxlayın, keçin siz içəri. Səhər xanım çörək ağacınız əlinizdən alındı. Baxın. Elə eləyə bilmirəm. Sənə uğurlar. Həmkarım getdi məndən. Ay, ağanı itirdi.
Əziz tamaşaçılarımız, bir daha qeyd edək ki, bizim hal-hazırda qonağımız Səhər Mehman idi, velosiped təlimçisi, velosipedin əsl fanatı və əsl velosipedi necə sürmək lazım olduğunu bizə göstərdi, məsləhətlərini verdi. Elə velosipeddən danışmışkən düşünürəm ki, məncə idman xəbərlərini birlikdə izləsək heç pis olmaz.